Konferans Ligasının grup mərhələsinin 3-cü turunda Qarabağla qarşılaşan Kayrat Bakıdan Qazaxıstana qaydanda qəzaya uğrayıb. Qazaxıstan mətbuatına istinadla xəbər verir ki, komandanı ölkəyə aparan hava gəmisi Almatı havalimanında avtomobillə toqquşub. Yerli vaxtla səhər saat 7 radələrində baş verən fövqəladə hadisə zamanı Renault markalı avtomobil Flyjet şirkətinə məxsus təyyarənin altında qalıb. Hadisənin hansı şəraitdə baş verdiyi araşdırılır və bununla bağlı istintaq başladılıb. Toqquşmadan sonra sərnişinlər təcili təxliyəni gözləyərək 1 saatdan çox təyyarədə qalıblar. Ölən və yaralanan yoxdur. Qeyd edək ki, dünən Tofiq Bəhramov adına Respublika stadionunda keçirilən Qarabağ-Kayrat maçı Azərbaycan təmsilcisinin 2-1 hesablı qələbəsi ilə başa çatıb.